Bizə yenicə qoşulan tamaşaçılarımızı salamlayırıq. Xatırladırıq ki, bugün may ayının ikinci gününü yaşayırıq. Bəli. Paytaxtımız Bakı daha bir mühüm tədbirə ev sahibliyi edir. Ötən gün start verilən 5-ci Ümumdünya Mədəniyyətlərarası Dialog Forumunun rəsmi açılışı bu dəqiqələrdə keçirilir. Tədbirin təşkilatçıları Azərbaycan Hökuməti və Mədəniyyət Nazirliyi, tərəfdaşları isə UNESCO, BNT-nin Sivilizasiyalar Alyansı, Dünya Turizm Təşkilatı, Avropa Şurası və İSESCO-dur. Bakıda start götürən 5-ci Ümumdünya Mədəniyyətlərarası Dialog Forumunda 105-dən çox ölkə, 35-dən çox beynəlxalq təşkilat təmsil olunur. Forum çərçivəsində 21 tədbirin keçirilməsi planlaşdırılır. Mədəniyyət Nazirliyinin aparat rəhbərinin müavini Vasif Eyvazadə bildirdi ki, forumun əsas istiqamətləri plenar sesiyalarda müzakirə ediləcək. Forumun əsas mövzusu ayrı seçkilik, qeyri-bərabərlik və zorakı münaqişəyə qarşı fəaliyyət naminə dialoq qurmağa həsr olunur. Forumun əsas ideyası məhz bu şüar adı altında biz xüsusi fəaliyyət planının hazırlanması və müzakirələrdə daha dərin debatlara getmək üçün, daha dərin fikir mübadiləsi aparmaq üçün maraqlı suallar ətrafında müzakirənin aparılması nəzərdə tutulur. Bakıda keçirilən 5-ci Dünya Mədəniyyətlərarası Dialoq Forumu bizim üçün önəmlidir. Biz birinci paneldə daha konstruktiv dünyanın qurulması ilə bağlı müzakirələr aparacağıq. Panellərdə miqrasiya məsələləri də müzakirə ediləcək. Gündəlik həyatımızda miqrasiya məsələləri ilə də çox rastlaşırıq. Şüarı ayrı seçkilik, qeyri-bərabərlik və zorakı münaqişəyə qarşı fəaliyyət naminə dialoq quraq olan forumda Türksoyun, Aralıq Dənizi Birliyinin, Türkpanın, Traseko Hökumətlərarası Komissiyasının, İqtisadi Əməkdaşlıq Təşkilatının, Bəhailərin Beynəlxalq Birliyinin, Benilüks Birliyinin, Andorranın UNESCO üzrə Milli Komissiyasının, Özbəkistan Milli Komissiyasının baş katibləri iştirak edəcək. Tədbirin təşkilatçıları Azərbaycan Hökuməti və Mədəniyyət Nazirliyi, tərəfdaşları isə UNESCO, BMT-nin Sivilizasiyalar Alyansı, Dünya Turizm Təşkilatı, Avropa Şurası və İSESCO-dur.